Səhifə izləyicilərimizi salamlayırıq. Bildiyiniz kimi son zamanlarda bütün ictimaiyyəti maraqlandıran və beyin yerində isə bütün ölkəni silkələyən bir məsələ ilə üzrəyik. Qarabağda gedən hərbi əməliyyatlar hər birimizin diqqətindədir və bütün ictimaiyyətdə bu dəqiqə bir nömrəli məsələ olaraq hələ də gündəmdə öz yerini qorumaqdadır. Və Qarabağda gedən hərbi əməliyyatlarda ikili qütübləşmə mövcuddur. Bir tərəf müharibə tərəfdarı, ikən digər bir tərəf sülhün lehinə olduqlarını bildirir. Və bugün biz bu mövzunu müzakirə edəcəyik. Müharibə ya sülh? Qonağımız Milli Fikir Mərkəzinin sədri etatis.com internet qəzetinin təsisçisi Şəhriyar Məcidzadədir və qonağımızı salamlamazdan qabaq qeyd etmək istəyirəm ki, səhifə izləyicilərimizin sualları bizdə sualları varsa ünvanlaya bilər və biz o sualları onlayn olaraq səsləndirəcəyik və kimin sualı varsa birbaşa olaraq Şəhriyar bəy bunu cavablandıracaq. Xoş gördük Şəhriyar bəy. Xoş gördük. Mənim sualım budur. Sizin demək olar ki, bütün məsələlərlə bağlı çox maraqlı analizləriniz olur. Milli Fikir Mərkəzi olaraq hər bir ölkə gündəmində olan məsələyə bir diqqət və onunla bağlı analizlər var. Amma son günlərdə baş verən Qarabağda gedən hərbi əməliyyatlarda biz sizin bir mövqe sərgilədiyinizi görmədik. Bir təşkilat olaraq bizim bu sual maraqlıdır. Sizin fikriniz nədir? Müharibə ya sülh? Öncəliklə, buradan fürsətdən istifadə edib bütün səhifə izləyicilərini sağlayıram. Cəbhədə baş verən insidentlə bağlı şəhid olan şəhidlərimizin yaxınlarına və bütövlükdə bütün xalqımıza özüm tərəfindən başsağlığımı bildirirəm. Mən bu suala cavab vermədən əvvəl ümumiyyətcə real təhlil aparmaqdan tərəfəm. Ölkələrin sülh anlayışı əslində müharibəyə hazırlığı ilə ölçülür. Yəni, bir ölkə nə qədər müharibəyə hazırdır, sülhü də o təmin edə bilər. Bu suala əlbəttə cavab vermək kontekstində fikir yürüdəndə əlbəttə bizim üçün aparıcı prinsip Azərbaycanın ərazi bütün. Bizim ölkəmiz işğalla üzləşdiyi bu illərdə həm də bizim üçün böyük sınaqlar oldu. Və düşünürəm ki, biz bu sınaqlardan sadəcə ordumuzun büdcəsi ilə deyil, həm də diplomatik uğurlarımızla da hazır olmalıyıq. Mənim fikrimcə, biz konkret olaraq müharibə deyəndə bu biraz qeyri-diplomatik yanaşmadır. Unutmaq olmaz ki, düşmən tərəfi bizi hər zaman aqresiyaya meyilli tərəf kimi göstərməkdə maraqlıdır. Siz bir Sumqayıt hadisələrini xatırlayın. Dağlıq Qarabağın tarixi, münaqişə tarixi ondan başlayır ki, Sumqayıtda ermənilər bir qondarma, bir qarşı durma yaradılmasında azərbaycanlıları günahlandırırlar və münaqişənin tarixi bundan başlayır. Onlar zaten bizi dünyaya kifayət qədər aqresiv, kifayət qədər belə deyək, barışmaz mövqədə təqdim etməyə çalışırlar. Və buna görə də onlar öz vizyonlarında hər zaman bir məzlumluq göstərdilər. Amma torpağa işğal olan bizik, soyqırıma məruz qalan bizik, qadınları, qocaları, uşaqları qətlə yetirilən bizik, ancaq biz özümüzü təqdim etməyə bacarmırıq. Bu məni doğrudan da narahat edir. Müharibə ritorikası təbii ki, cəhb edicidir. Təbii ki, Azərbaycan xalqının iradəsi o tərəfdəndir ki, öz torpaqlarını azad etsin. Amma bizim diplomatik gedişlərimiz də olmalıdır. Müharibəni əsaslandıracaq diplomatik gedişlər olmalıdır. Yoxsa bütövlükdə müharibənin özü, yəni müharibə etmək olmaz ki, müharibə edirəm.
Sən dünyaya da bəlli mesajlar verilməlidir ki, bu müharibə niyə var, bu münaqişənin, niyə Azərbaycan bu günləri müharibə tərəfi ilə həll etmək istəyir və etməlidir də. Mənə görə bu məsələlərin hamısı ciddi təhlilə ehtiyac var. Bu, lakonik bir münaqişə deyil. Konfliktologiyada bir neçə münaqişə növü var. Onlardan ən ağırı etnik münaqişədir. Ermənistan vətəndaşları, azərbaycanlıları Ermənistan ərazisindən etnik milli mənsubiyyətinə görə təqib edib qovulur. Biz bunun üzərində diplomatik kontur hücumlar etməliyik. Ancaq bunun yerinə mənə elə gəlir ki, vərdiş edilən və çizilən çizgidən kənara çıxa bilmirik. Mən bu suala ancaq bu cür cavab verə bilərəm. Sülh istəyirsənsə, müharibə hazırlanır. Müharibə hazırlığımız, əhval ruhiyyəniz, döyüş qalibiyyətinə inanımız əlbəttə olmalıdır. Ancaq eyni zamanda biz həm də ona hazır olmalıyıq ki, müharibələr sadəcə coğrafi mövqələrinin aparılmır. İnformasiya müharibəsi aparılır, iqtisadi müharibə aparılır, siyasi müharibə aparılır, diplomatik müharibə aparılır. Biz cəbhəni çox mənə görə qısıtlı görürük. Ona görə də bu sualı müharibəni labüd edən şərtlərdən ən önəmlisi odur ki, bizlər həm də mahiyyətimizə uyğun olan, müharibəni bizim başlatmadığımızı göstərmək və təqdim etməyimiz olmalıdır. Sumqayıtda olanları xatırlayın. Bu kifayət edəcəkdir. Biz bu günləri Ermənistanın bu provokativ addımlarına 1988-ci ildə olduğu reaksiya ilə yanaşmamalıyıq. Biraz daha rasional düşünməliyik. Ona görə də soyuq beyin olmalıdır. Necə düşünürsünüz? Var mı bu dəqiqə gənclərdə o müharibə ruhu? Çünki hal-hazırda cəmiyyətdə çox böyük bir çaxnaşma var. İnsanlar, gənclər aralarında müzakirə edərkən hər bir müharibəyə hazır olduğunu deyir. Çağırışlar olur Bakı dövlətdə ya digər universitet tələbələrində. Hər kəsin dilində biz müharibə istəyirik, öz torpaqlarımızı, biz əslində işğalçı dövlət deyilik. Öz torpaqlarımızı istəyirik kimi çağırışlar, şüarlar var. Necə düşünürsünüz, var mı bu dəqiqə bizdə həqiqətən də o müharibə yolu ilə torpağımızı ala biləcək motivasiyamız olur? Əlbəttə, Azərbaycan gəncliyi möhtəşəm şəkildə bütün dünyaya göstərdi ki, Qarabağ məsələsində bu xalq heç kimi kompromisə getməyəcəkdir. Bu, bizim fəxr edəcəyimiz. Əgər nəzərə alsaq ki, Azərbaycan gəncliyinə doğru dürüst təhsil verilməyibdir, məktəblərdə doğru təhsil verilməyibdir, İş yerlərində təqiblərə məruz qalıblar. Bu qədər problemləri olan bir cəmiyyətdə, gənclikdə belə bir yüksək əhval ruhiyyənin olması fövqəladədir. Və mənə elə gəlir ki, bugünkü gənclik göstərdi ki, siz bizə təhsil verməsəniz də, bizim məişət problemlərimizə məhkum etsəniz də, Qarabağ məsələsində heç kimi görüşdür. Mən yenə xatırlatmaq istəyirəm ki, səhifə izləyiciləri, qonağımız Milli Fikir Mərkəzinin sədri Şəhriyar Məcidzadədir və mövzumuz müharibə yoxsa sülhdür və hər kəs kimin sualı varsa izləyicilərimiz onlayn vasitəsilə qoşula və sualınızı bizə verə bilərsiniz, biz o sualları burada səsləndirəcəyik. Mən digər bir mövzuya toxunmaq istəyirdim. Şəhidlərimizin
dəfni ilə bağlı siz bu məsələyə necə baxırsınız? Bu şəhidlər xiyabanında olması ilə bağlı fikirlər səsləndi. Sizcə də bu doğruydu mu ki, şəhidlərimiz şəhidlər xiyabanında məhz gəlib toplu şəkildə ölkədə matəm elan edilməyə, o şəkildə dəfn edilməli deyil? Necə düşünürsünüz? Çox mürəkkəb sualdır. Ən azı ona görə ki, məncə vətən bütövlükdə vətən, şəhidlər xiyabanında başqa bir ərazi də bizim vətənimizdir. Ancaq mənə elə gəlir ki, biz bu mövzuya odaqlanmaqdan daha çox bu günləri o mövzuya əsaslanmalıyıq ki, hansı ki bizim əhvalımızı, bizim vəziyyətimizi və bizim gedişlərimizi, strategiyasını müəyyən edə bilsin. Bizə bir strategiya lazımdır. Bu strategiyanın işlənməyindən ötürü gənclərlə işləmək lazımdır. Toplumla işləmək lazımdır. Məsələn, mən internetdə, sosial şəbəkədə müşahidə edirdim ki, müəyyən bir qrup var idi. Onlar şəkillər paylaşırdılar ki, nə bilim, düşmənin başı kəsildi, ayağı kəsildi, belə. Bilirsiniz, düşmən sizi elə bizim hamımızı məhz belə təqdim etmək. Biz bu provokasiyalara uymamalıyıq. Biz məsələyə hissi yox, məntiqlə baxmalıyıq. Və bunun da yolu ancaq hazırlıqlı, istər informasiya sahəsində, istər döyüş sahəsində, istər istənilən sahədə, müharibə cəhbəsinin bütün sahələr üzrə yetdiyini dərk etmək. Biz diqqət yetiririk ki, informasiyalarda da təxribat xarakterli xəbərlər çoxdur və insanlarımızı həqiqətən də çaşdıra biləcək məlumatlar yayılır. Mən sual vermək istəyərdim ki, siz, biz insanlar arasında dezinformasiyaların yayılmaması üçün, onlar informasiyanı düzgün ala bilməsi üçün hansı şəkildə ölkədə təbliğat getməlidir və insanlar doğru məlumatı necə ala bilməlidir? Yəni, siz bir eyni zamanda etatis.com internet qəzetinin bir təsisçisi olaraq media hansı duyarlılığı göstərilməlidir bu ağır şəraitdə insanlar arasında informasiyaların doğru düzgün yayılması? Əhali yəni hazırlıqlı olmalıdır ki, cəmiyyətin informasiya təminatı ilə bağlı oturuşmuş və kifayət qədər nüfuzlu olan saytlar var. Xəbərin başlığı artıq hər şeyi deyir. Əgər bir xəbərdə deyirlərsə ki, məsələn, 3 vaqon alındı. Oxucu anlamalıdır ki, müharibə o qədər asan bir mövzu deyil ki, sən bir neçə saatdir 3 vaqon alasın. Artıq ora girmək lazımdır. Bir də cəmiyyətin özü belə saytların özünə artıq reaksiya verməlidir. Qələbə virtual sosial şəbəkədə alınmır. Qələbə nailiyyətlərlə alınır. Və qələbənin nailiyyətini ortaya qoymaq üçün biz bir mənalı şəkildə bu sahələrdə əhalinin özü ayıqdır.